Deməli, biz bugün daha çox fintech sahəsində innovasiyalardan, buradakı potensialdan, regional əməkdaşlıqdan bunları müzakirə edirik. Fintech sahəsində ən son trendləri də müzakirə edirik və hal-hazırda belə deyək, bu bazarda mövcud olan problemləri də müzakirə edirik. Azərbaycanın potensialı kifayət qədər çoxdur. Hətta bizim fondda müraciətlərin belə deyək, 20%-ə yaxını əsasən fintech startaplardan olur. Bu da bir daha göstərir ki, kifayət qədər əhəmiyyətli bir sektordur. Bəli, burada dövlətin və digər böyük korporasiyaların da iştirakı vacibdir. Çünki bu ənənəvi digər sahələr kimi deyil, müxtəlif tənzimləmələr, müxtəlif qanunvericilik və lisenziyalar tələb edir. Bunların dövlət tərəfindən yumşalması, müxtəlif bu cür təşəbbüslərin sürətli inkişafı üçün müxtəlif belə deyə, beynəlxalq təşkilatların dəstəyi və belə deyək, əməkdaşlıqlar müzakirə olundu. Mən düşünürəm, Azərbaycanda fintech potensialı var və biz nəzərə alsaq ki, həm Orta Asiya ölkələri, həm Türkiyə, həm Gürcüstan buralarda bizim həm investisiyalar var, həm belə deyək, digər böyük proyektlərimiz var. Fintech layihələrimiz ən azı bu coğrafiyalardan başlaya bilər, sonra artıq daha da qloballaşa bilər, böyüyə bilər. Müsahib dedilər, yeni qanunvericilik gözləndirdi. Siz nə gözləyirsiniz? İnvestisiyalarla əlaqəli müxtəlif belə deyək, investisiya alətləri və platformaları ilə əlaqəli bir müzakirələr var. Qanun da müzakirə olunur hal-hazırda. Biz orada iştirak edirik. Yəni bu belə deyək, alternativ investisiya alətlərinin yaranmasına səbəb olacaq. Sadəcə venture fondları deyil, mələk investorlar üçün də maraqlı şərait yaranır ki, startuplara yatırım edə bilsinlər. Yatırımcılara hansısa xüsusi insentivlər və ya dəstək paketləri nəzərdə tutulub, crowdfunding dediyimiz, yəni kütləvi investisiya cəlb olunması üçün belə bir alət var. Onun da inkişafı və Azərbaycanda tətbiqi nəzərdə tutulub. Yəni, investisiya cəhətdən kifayət qədər maraqlı layihələr gözlənilir. Qaldı ki, sırf fintech sahəsində, fintech sahəsi üçün artıq Mərkəzi Bankın nümayəndəsi də qeyd elədi. Sandboxlar var, mövcud maliyyə şirkətləri üçün xüsusi yeni imtiyazlar verilib ki, onlar demək olar ki, kiçik banklar kimi artıq fəaliyyət göstərə biləcəklər. Bu da fintechlərin bir növü nəfəs almasına, onların uzun müddətli dayanıqlı olmağına kömək edəcək. Məhəmməd müəllim, sizin fond 5 dənə startapa pul, yəni maliyyə ayrılmışdı. O hansı startaplardı? Fondumuz 6 startapa yatırım edib, onun 3-ü Azərbaycanlı startaplardı. Digər 3-ü isə biri Türkiyə, Qazaxıstan və Gürcüstan startaplarıdır. Biz çalışırıq regional fond kimi fəaliyyətimizi quraq və bu addımlarda da belə deyək, kifayət qədər ciddiyik və qərarlıyıq. Çünki düşünürük ki, biz regionun potensialını dəyərləndirməliyik və prinsipcə bu istiqamətdə də bugünə kimi haradasa 200-ə yaxın startapla biz görüşmüşük və onları dəyərləndirmişik. Onların arasından altısına yatırım edirik. Hansı istiqamətlər üzrə qəbul startap, 6 startapdan biri fintech startapıdır. Digərləri təchizat istiqaməti üzrə bir startapdır. Digəri təhsil və belə deyək, turizm yönümlü bir startapdır. Gürcüstandakı startap daha çox yaradıcı sənaye və bu məzmun xarakterli startapdır. Yəni kifayət qədər müxtəlif sahələrdən yatırımlar. Ayrılan maliyyənin məbləği var. Bizim orta çek dediyimiz bir anlayış var. Startaplara minimum 50 min dolar veririk. Hal-hazırda da o qaydaya əməl edirik. Çünki ilk dönəmlərdə biz kiçik çeklərlə iştirak edirik yatırımlarla. Sonra performansdan asılı olaraq o rəqəmi artırırıq 200 min dollara qədər. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.